Ötən həftə bir neçə erməni separatçıları liderlərinin, generallarının həbs edilməsinin şahidi olduq. Həbs olanlar arasında Ruben Vardanyan, David Babanyan, Lyova Mnatsakanyanın adlarını çəkə bilərik. Həbs olanların sayı artdıqca cəmiyyətimizdə bu şəxslərə hansı cəzanın verilməsindən bağlı müzakirələr də artır. Azərbaycan xalqı təbii ki, çox humanist xalqdır, lakin bu şəxslə bir sıra qətlanmalarda iştirak ediblər. Onların əlləri Azərbaycan xalqının qanına batıb. Bəs cəmiyyətimiz bu şəxslərə hansı cəzanın verilməsini istəyir? Hansı cəzanı layiq görürlər? Şübhiyonlar, bu da şübhiyondur, bu da şübhiyondur. Mən ortadakını tanımıram. Azərbaycanın qızılının zadını soyan da bu. Kimdə göstərir? Bu da ki, ermənin ziyalısı. Vəssalam. Onları indi həbs olunublar, bilirsiniz. Cəhənnəm olsun qızım, başqa üzülsün. Cəhənnəm olsun, laf yaxşı ediblər, laf güllələsinlər onları. Ölüm, ölüm cəzası nə ola bilər? Ən qatı cinayətkar olan hansıdır? Vardanyan. Moskvadan gələn. O pul verirdi, xalqa pul verirdi, müharibə aparırdı. Əlbəttə ki, onlara ağır cəzalar verilməlidir. Bizim düşmənlərimiz də Vardanyandır birə. Ortadaşını tanımıram. Heç o birisini də əməlli tanımadım. Bunu tanıdım. Onlara hansı cəzanın verilməsini istəyərdiniz bir vətəndaş kimi? Heyf ki, bizdə ölüm cəzası yoxdur da. Olsaydı, asılmalıdırlar. Bu şəxsləri tanıyırsınız mı? Mən o işə politikaya mən qarışım. Bu şəxslərdən kimləri tanıyırsınız? Bunların elə üçünü də tanıyıram. Bu Vardanyandır. Milyonerdir, gəlib Qarabağda dövlət başçısı oldu. Nazir oldu, nədisə oldu, belə qondarmanın da, belə, belə. Üçü də özləri təslim oldu. Onlar bilirdi ki, oradan keçə bilməz, bizim bütün orada nəzarət güclüdür. Yəni, onların oradan keçmək, yəni, heç keçə bilməzdilər. Ağlı insanlardılar, özlərin təhvil veriblərsə, deməli, mən belə başa düşürəm, öz ölümlərindən qorxub təslim verdilər. Yaxşı olar ki, burada türmədə yatsın, çürüsün, nəinki onların başına başqa bir iş gəlsin. Bunlara hansı cəzanın verilməsini istəyərdiniz? Bunların, yəni onun olmasa da, bu ikisinin Xocalı hadisələrində əlləri var. Bunları dünyanın ən ağır cəzasını verərdim. Yəni, bunları işıqlı dünyaya göstərmək olmaz. Elə yerdə saxlamaq lazımdır ki, onlar heç günəş işığını görməsin. Bax, belə insanlardır. Bunların ən yaxşıları bunlardır, hesab edin, ha. Bizə zülm eləyənlər. İndi görün, pisləri nə gündədirlər. Ən qatı cinayətkar hansını hesab edirsiniz? Mən bu ikisini, deyə bu, bunları. Yəni, o gəldi və sonradan gələndi. Onun Vardanyanın əvvəlki, ola bilər, əvvəldən maliyyə dəstəyi bəlkə də olub, o birinci Qarabağın ikincisində, bilmirəm onun dəqiq. Amma bu ikiləri, bunları mən bilirəm ki, bunlar əlləri qana batmış insanlardır. Yəni, bunlar ermənilərdir, milli generallar olub. Onlara ömürlük cəza istəyərəm. Çünki onlar çox şeylər törədiblər. Bütün bizim bu Xocalını, müsibətlər başlarına oynatırlar. Onlara ömürlük cəza, ölüm cəzası olmalıdır ümumiyyətçi olaraq. Ömürlük yox, ölüm cəzası olmalıdır. Bu qədər milləti qırıblar, bizim müsibətlər gətiriblər başımıza. Ən qatı cinayətkar hansını hesab edirsiniz? Bunların hamısı elə ən qatı cinayətkar. Onların bir yüngülü ağırı yoxdur. Bunların hamısı cinayətkardır. Bunların ulu babaları, mənim babamın qaçıb qoca kişi gedib, 1917-ci ildə gedib qozun kötüyünə. Gülləliyiblər babam, qoca. 95 yaşında babam dağlara qata bilməyib gülləliyiblər. Süd əmər uşaq körpəsində ananı gülləliyiblər. Körpə ananın durub meyitin südün əmib. Bunlar qatıcı. Atatürk gəlib, onların payını verib. Andranikin qulağını kəsib. Sağ olsun bizim prezidentimiz də onların elə layiqli cəzasını verir. Ölməsin, ölməsin. Nə ölməsin, yaşasın, sürünsün. Ən ağır cəza, ölmək asandır, ölməyə nə var qızım? Allah onların kökün kəssin yer üzündən. Üçü də ermənilərdən, qatillərdən. Vartanyandın, Martanyandın, hə. Bürbürsə, Babayan, bu da nəmə o, Xocalı soyqırmanın rəhbəri elənlərdən. Bir vətəndaş olaraq onlara hansı cəzanın verilməsini istəyərdiniz? Cəza, ölüm cəzası, ən yaxşı olardı. Amma Azərbaycanda bilirsiniz, ölüm cəzası yoxdur. Yoxdur, yəni ki, ömürü olardı, nə bilim, ömürü verərlər. Ola yaşamağa layiq deyirlər, qətli törədən adamlar, ya adam qatillərdir, uşaq qatildirlər. Ən qatı cinayətkarı hansını hesab edirsiniz? Elə üçün hamısı erməninin mərhəmətlisi var ki, hamısı qatildirlər. Valla üçünə də nifrət eləyirəm, heç şəkillərinə baxmaq istəmirəm. Onları günbəgün öldürmək lazımdır, onlara elə bir cəza verməlidirlər ki, ölüm onlar üçün hələ rahat bir ölüm olardı. Adlarını tanıyırsınız mı, deyə bilərsiniz?
Bu alçağı Vardanyandır, o borsa da. Ama heç adlarını tutmaq istəmirəm onların. Ən qatı cinayətkar hansını hesab edirsiniz? Elə hamısın. Ona görə ki, o qədər şəhidlərimiz var ki, elə qohum əqrəbəmizdə də o qədər şəhidlərimiz var ki, daha doğrusu adamın yadına düşəndə heç adamın yəni əsəbindən otura bilmir də, qala bilmir. Nara, ölüm. Ən qatı cinayətkarı hansını hesab edirsiniz? Xocalıda iştirak edən. Lan çox adam öldürən olub. Babayandı, Vardanyan ilə işini də tanıyıram. Mənim özüm şəhid qardaşıyam. Elə bil ki, Ağdərədə, indi bu saat Globus yüksəkliyi var. Orada qardaşım şəhid olub elə bil. Özüm də müharibə veteranıyam. Mən ən qatı nə cinayət eləyiblər də, mən cinayətkar sayıram onları. Yəni o neçə şəhidlərimizə bahis olublar da, bizə indi şəhid olmasına bahisdilər. Yəni, cinayət kimi, cinayətkar nəyə layiqdir, onun cəzasını almalıdır da, belə düşünürəm. Yəni o gəlib Rusiya vətəndaşıydı, Vardanyanda, gəlib burada indi dərəcəsində indi milyoner olub, nə olub. Yəni yoxsa onlar çoxdan təhsil olmuşdur bəlkə də. Yəni biraz da elə bil ki, artırdı da elə bil ki, bu münaqişəni. Vaxtında onlarla elə bil ki, oturub durub yeyibsən almışam, mən özüm Cəbrayıl rayonundanam. Yəni ki, qonaq kimi gelib gəlmişik. Hadrut bəlkə eşitmisiniz, Hadrut qəsəbəsi. İndi əvvəl Ağoğlan adlanırdı. Yəni orada özüm aylarla qalmışam. Mən onlarda münasibəti də görmüşəm. Mən elə başa düşmürdüm ki, bunlar bu qədər. Gözləmirdim. Bir qadın yaxınlaşır, o vaxt gedirdim də qalırdım orada. Sən Türk sən deyir. Gördüm bizdə gəlirdi, süfrənin başında otururdular. Üstünə o yalançı tabancayı qoyardılar, belə izad gəlirdilər. Yəni o vaxt indi Sovet rejimi idi, heç nə eləyə bilmirdim. Amma görürdüm orada mənə qarşı kim nifrədir də, amma başa düşmürdüm. Sonradan bu məsələlər olandan sonra gördüm də elə ki, necədir də bunlar elə ki, bizə qarşı onları örgədirlər. Ölüm o elə belə şeydir, gəlirsən gedər, o ölüm onlara azdır. Yəni onlar elə ki, yəni onlara dərs olsun. Yəni ən uzun cəza çəksinlər, yəni bir ağır rejimdə olsun ki, onlar bilsin ki, nədir.